Salamlıyorum, kanalıma hoş geldiniz. Bugün size sobada ləziz bir yemek hazırlamak istəyirəm. Bunun için yarım kilo çekilmiş ət götürürük. Əvvəlcə onu tavada qovururuq. Mən bir qədər quyruq da qatmışam, görürsünüz. Ət bir qədər qovrulduqdan sonra xırda-xırda doğranmış soğanı əlavə edirik və yenidən bir qədər qovururuq. Zövqə görə duz və qara istiyot əlavə edirik. Xırda-xırda nazik doğranmış orta ölçüdə bir kökü əlavə edib yenidən qarışdırırıq. Ən sonda isə 2 orta ölçüdə pomidoru kubik şəklində doğrayıb əlavə edirik. 2-3 dəqiqə qovurduqdan sonra altını söndürəcəyik. İndi isə baxın, orta ölçülü 4 kartof da götürüb bir qazanı əlavə edirik. Və üzərinə çıxana kimi su töküb qaynamağa qoyuruq. Kartof qaynadıqdan sonra əzirik. Zövqə görə duz, qara istiyot əlavə edirik. Kartofu əzdikdən sonra mən yarım stəkan südün üzərinə 50 qram qədərində yağ əlavə edib və püremizə qatıram. Götürdüyümüz qaba bir qədər bitki yağı əlavə edib yenidən hər tərəfli yağlayırıq. Sonra hazırladığımız püredən əlavə edirik və yayırıq. Püreni yaydıqdan sonra pişirdiyimiz qiyməni üzərinə əlavə edirik və onu da yaymağa başlayırıq. Daha sonra yenidən bir qədər püredən əlavə edirik və yayırıq. Püreni yaydıqdan sonra 200 qram holland pendirini götürürük və narın, sürtkəcin narın gözündən üzərinə rəndələyirik. Holland pendirini də rəndələdikdən sonra tavamızı sobaya 180-190 dərəcəli temperaturda yarım saat ərzində pişməyə qoyuruq. Çünki bizdə püre pişmiş, qiymə də pişmişdir. Bizdə qalır ki, holland pendiri də əriyib onlara qatılsın. Əziz izləyicilərimiz, artıq yeməyimiz hazırdır. Siz də pişirin, afiyətlə yiyin. Kanalıma abunə olmağı unutmayın. Baxın, çox dadlı, çox ləzzətlidir.